Azərbaycanda koronavirusa yoluxmada pik vəziyyətdən sonra azalma müşahidə edilir. Statistika göstərir ki, artıq bir neçə gündür koronavirusdan sağanların sayında xeyli artım var və bu artım yüksələn xətt düzə davam edir. Tətbiq olunmuş məhdudiyyətlər nəticəsində müsbət dinamika əldə olunub. Aktiv koronavirus xəstələrinin sayında da kəskin fərq hiss edilir. Dekabrın 23-də aktiv xəstə sayı 54.211 idisə, bu rəqəm ayın 24-ü 51.795-ə düşdü. Hazırda 49.000-dən çox pasiyentin müalicəsi davam etdirilir. Həkimlər isə hesab edir ki, sağanların sayının artdığı bir vaxtda fərdi olaraq insanların üzərinə böyük məsuliyyət düşür. Çünki belə bir şəraitdə əsas məqsəd pandemiya ilə mübarizədə əldə olunan nəticələri və müsbət dinamikanı qoruyub saxlamaqdır. Yoluxanların sayı ki çoxalmışdı, təxminən 4000-dən yuxarı bir civardaydı. Hamımızda bir ciddi narahatçılıq var idi, insanlarda ciddi panikalar var idi həqiqətən. Şükürlər olsun, müəyyən qədər azalma var, amma mən sizə deyim ki, test edilməyən şəxslər də var. Yəni hansı ki test müayinəsindən keçməyiblər, onlar da var, onlar statistikaya daxil edilmir. Yəni bu yoluxanların sayındakı rəsmi statistika bizi arxayın salmamalıdır. Və bir də çox yaxşı olar ki, evdə müalicə alan xəstələr var. Xəstə yoluxma sayı azalsa da, stasionarlarda sıxlıqlar var. Yəni müəssisələrdə çox tez-tez eşidirik ki, yer çatışmazlığı var. Ona görə evdə müalicə alan xəstələrin içində isə bir çox qismi var ki, onlar yanlış müalicələr alırlar. Ya öz yanlarından müalicə alırlar, ya qeyri-profesional həkimlərin təyinatına əsasən bəzən də ağırlaşırlar, sonradan xəstəxanaya düşmək məcburiyyətində qalırlar. Ona görə də çox yaxşı olardı ki, yüngül xəstələr hansı müalicələr etməlidir, orta ağır xəstələr hansı müalicə etməlidir, bunların müəyyən qədər açıqlanması, həm həkimlərin marifləndirilməsi, həm insanların marifləndirilməsi ki, yanlış dərmanlar eləyib özlərini ağırlaşdırmasınlar. Aydın Əliyev deyir ki, hazırda bir neçə vaksin var ki, onlar klinik sınaqları keçiblər və kütləvi istifadə üçün yararlı hesab olunurlar. Həkimin sözlərinə görə qısa müddətdə vaksinasiya üçün bütün qurumlarımız səfərbər olmalıdır. Mən bir həkim olaraq deyirəm ki, səbirsizliklə gözləyirik ki, tezliklə gəlsin o təsdiq olunmuş vaksin ölkəmizə. İnşallah salama, sağlıq olsun. Yəqin ki, ilk istifadəçilərdən biri də biz olacağıq. Çox önəmlidir, çox vacibdir pandemiyanı qurtarmaq üçün. Yavaş-yavaş normal həyatımıza qayıtmaq üçün mütləq şəkildə hamımız vaksinasiyadan keçməliyik. Virusa qalib gəlməyin yeganə yolu məsuliyyətli davranmaq, karantin qaydalarda şəxsi gigiyenaya riayət etməkdir. Necə deyərlər, sükanı belə saxlayaq.